İndi isə 4-cü qlobal Bakı forumundan bağlı daha ətraflı məlumat əldə eləmək üçün Region TV-nin əməkdaşı Ayşə İsazadə ilə canlı telefon əlaqəsi yaradırıq. Salam, hər vaxtınız xeyir Ayşə. Salam, Vüsaləm. Ayşə, bugün yekunlaşacaq 4-cü qlobal Bakı forumu hansı məqamlarla, hansı vacib anlarla yadda qalır? Vüsalə, əvvəlcə onu diqqətinə çatdırım ki, 4-cü qlobal Bakı forumunun bugün son günüdür və biz səhərdən etibarən buradayıq. Forumda əsas müzakirə olunan mövzuları izləyirik, belə deyək. Bugün forum öz işinə Xəzər regionu və Mərkəzi Asiyanın təhlükəsizliyi və inkişafının əsasları mövzusu ilə başladı. Çıxışlarda qeyd olundu ki, bu istiqamətdə gedən proseslər və dəyişikliklər Xəzər regionunda yeni imkanlara yol aça bilər. Növbəti paneldə isə qlobal təhlükəsizliyin təmin olunmasındakı mövcud problemlər əsas müzakirə mövzusu oldu. Burada miqrasiya, radikallaşma kimi dünya ölkələrini narahat eləyən problemlərin aradan qaldırılması üçün təkliflər səsləndirildi. Bununla yanaşı enerji və qlobal idarəçiliyin mövzusundakı paneldə ölkələrdəki hazırda iqtisadi durumdan danışıldı və neftin qiymətinin artacağı barədə proqnozlar verildi. Hansı ki, bu paneldə Azərbaycanın energetika naziri Natiq Əliyev də çıxış elədi və öz təkliflərini səsləndirdi. Daha sonra isə növbəti paneldə münaqişələrin qarşısının alınması yolları müzakirə olundu. Bu istiqamətdə dillər arası dialoqun rolunun əhəmiyyətli olduğu vurgulandı. Hazırda isə bu dəqiqələrdə miqrasiya, multikulturalizm və inteqrasiya məsələləri müzakirə predmetidir. Bu mövzuda isə indi Azərbaycan Respublikasının Prezident Administrasiyası rəhbərinin müavini Novruz Məmmədovun çıxışı planlaşdırılır. Biz də hazırda elə Novruz Məmmədovun çıxışını gözləyirik. Bizdən hələlik olan məlumatlar bu qədərdir və sonda onu da diqqətinizə çatdırım ki, forum axşam saat təxminən 7-yə qədər davam eləyəcək. Günün mənzərəsi hələlik ki, bu qədər. Ümid edirik ki, yəni növbəti saatlarda daha ətraflı məlumatlar verərik. Təbii ki, təşəkkür edirəm Ayşə.